Hər kəs salam. Deməli yepyeni bir sıralama tapmışam. Burada sevdiyim şeyləri sıralayırıq. Deməli belə. Pul. Pul təbii ki 1. Yemək 2. Mahnı da o da yaxşıdır, onu da xoşlayıram. 3. Siqaret çəkməyin, çəkdirməyin. Ən pis şeydir, ziyanlı şeydir. Həm cibinizə ziyandır, həm də canınıza. Vallah lazımdır. Yatmaq da ki, heç onu da elə xoşlamıram. 9. Oyun, oyun oynamaq. 4. Ayda bu niyə aşağı getdi? Wi-Fi təbii ki 5. Günəş batışı belə deyək də, nə bilim, heç. Mən tez durmuram deyə heç görmürəm də. Və kofedəki olsa da olar, olmasa da 7. Telefondakı təbii ki 6. Mənim sıralamam belə oldu. Siz edin görək sizdə necə olacaq, nəyi hara qoyacaqsınız.